Salam əziz oxucular. Bu gün sizlərə Theodor Dreiserin dahi əsəri haqqında məlumat vermək istərdim. Əsər 1915-ci ildə nəşr edilmişdir. Əsər Eugene Vitla adlı Amerikalı rəssamın taleyindən bəhs edir. Sənətdə düzgün bir yol tutmuş Eugene Vitla öz həqiqi realizm mühitindən uzaqlaşaraq pul dollar hakimiyyəti ilə barışığa girir. Hayatı olduğu kimi göstərməyə çalışan bir rəssamın Wall Street maqnatlarının zövqünə oxşayan bir dühaya çevrilir. Eugene Vitlanın faciəsi də elə buradan başlayır. Dreiser realist bir sənətkar kimi göstərir ki, dollar hakimiyyəti ilə əsə sənətkarlıq heç bir zaman bir araya sığa bilməz. Kapitalizm şəraitində incəsənət satılır və sənətkar eybəcər şəkildə düşür. İstedadlı insanlar bu aləmdə öz təbii həyat yolundan ayrılaraq miskin bir varlığa çevrilir. Bu cin vitla simasında ümidləşdirən bu hal müəllifin göstərdiyi kimi dollar ölkəsində nadir və təsadüfi hadisə deildir. Bu kapitalizm cəmiyyətində ümumi və labüd bir haldır. Sənətlə dolların barışdığı yerdə ancaq Fəlakət baş verir. Çünki sənətin təbiəti dollar təbiətinə uyğundur.